Hal-hazırda mərkəzi klinikadayıq. 18-i mənim uşağım anadan gəldi, 13-ü. Gəldik bura, bizə ümid yeri verdilər. Masaldan gəldik bura, dedilər ki, uşaq düzələcək. 3000 manata yaxın pul aldılar bizdən, heç nə. Gəldik, uşağıma günləri ölüsün verdilər. Hələ də dokumentlər də hələ hazırdır, ölü dokumentləri. Gecə də xəbər veriblər, əməliyyata salırıq, 12000 manat pul istəyiblər. Bir saat sonra deyirlər ki, uşaq rəhmətə gedib. Xanım, uşaq anadan olanda xəstə doğuldu mu? Ürəyində qüsur var idi. Zəng elədi, buradan bizə atdı kağızları bura, Bakı Mərkəzi Klinikasına. Dedilər ki, gəlin, skoru ilə gecə saat 8-də bizi gətirdizdilər bura. Dedilər ki, düzələcək, yaxşı olacaq. Ümid verdilər. Biz də dedik ki, hə, hər şey elədi. 4000 manata yaxın pul verdik. Hər şey ediniz bizim 4000 manata? Mərkəzi Klinika bura. Nəyə görə verdiniz? Dedilər ki, müalicəsinə, zadına, bu burada uşaq qalmağına bu. Dərman puludur, yemək puludur. Dərman pulu əlavədir. Hələ bizdən getdi özümüz, öz pulumuzla, cibimizin pulundan 250 manat dərman pulu verdik. Bəs 4000 manatı nə aldılar sizdən? Heç nə. 4000 manat, 4 günün ərzində 4000 manat pul aldılar, heç nə. Axırda da dünənlər zəng elədilər, dedilər ki, uşaq rəhmətə gedib. Hansı şöbədə yatmır? Uşaq şöbəsindədir, bəli. Həkim bəli doktoru idi. Sevdə doktoru idi. Bir də. Soyadını bilirsiniz mi onların? Xeyr, onların soyadını bilmirəm. İndi nə deyirlər sizə? Pulunuzu qaytarmaq deyirlər. Xeyr, pulunuzu da qaytarmırlar. Hələ saat, uşağın saat, axşam saat 11-in yarısı idi. Bizə zəng elədilər, uşaq rəhmətə gedib. Hələ də buradayız, biz saat 2-dir. Hələ dokumentlər hazırdır. Uşağın ölü dokumentləri. Hələ bizi borcda da çıxardılar. 700 neçə manat 700 neçə manat siz bizə borcdusuz. Uşağın haradadır? Xəstəxanadadır. Hələ də vermirik. Hələ bilmirik haradadır. Sabah xəyməti gedir. Bugün nə? Dünənləri. Dünənləri 11-i... Uşağı meydinsə vermirlər. Bəli. Hələ də verməyiblər. Dokumentlər də hazırdır. Deyilir, ölü dokumentləri hazır eləyəcək. Hələ də gözləyirik. Bir şey yoxdur. Saat üzə 3-dür. Səhər sağından buradayım. Kimlər nə görürsünüz? Kimlər nə dedilər səhər? Həkimin nə dedi ümumiyyətlə bu məsələni var? Sevdə həkimin, Vəli həkimin qəbuluna getdinizmi uşaq öləndən sonra? Bəli, Vəli doktorun yanına getdi. Vəli doktor dedi ki, mənə bir şey yoxdur. Mən bir çöpü cibimə almıram, bir şey deyil. Gedin, nə bilim, o kastaya, kastanın harada köçürdüb, siz orada da deyirlər, hələ bizi borcda çıxardılar, deyirlər ki, 700 neçə manat siz bizə borcdusuz, yəni biz uşağa hörmətlilik almırıq onu, necə yəni 700 neçə manat, sən 4 günə bizdən 4000 manat pul alıbsan, biz 5-ci gün axşam çağı gəldik, bugün dünənləri saat 11-in yarısı uşaq rəhmətə gedib, o necə şey ola bilir, 4 günə 4000 manata yaxın pul gedə bilər. Xanım, siz nəyisiniz? Onda bir kişiyəm. Gəlinin bir kişiyəm. Bəli. Siz də burada deyir. Bunlarla bir yerdə. Bəli, uşağı gətirmişdi. Belə dedilər bizə ki, bizə umud verdilər, olacaq, yaxşı olacaq, əməliyyata salacaq. Gəl, belən üçün oldu. Gecə də zəng elirlər, gətirin bu qədər pul ödüyün. Əməliyyata salaq, indiki də zəng elirlər. Bir saat keçmiş zəng elirlər ki, uşaq ölüb gəlin aparın. Səhər açılanı buradır, hələ də nə uşağı görürük. Nə ölüsünü görürük, nə dokument verirlər, heç nə. Qalmışı burada, maşaldan gəlmişim. Nə demədilər ki, uşaq ağır xəstədir, aparın, əlac yoxdur? Demədilər, ümid verdilər, dedilər ki, yaxşı olacaq, gətirin burada, biz baxacaq, yaxşı olacaq, eləyəcək, əməliyyətini də eləyəcək. Biz də ümid verdik, dedik ki, gecə. Uşaq ölü xəbəri gəlməyirsən, olaq sizdən əlavə yeni əməliyyət üçün biz tələb edirik. Bəli, onun bir gün qabaq bizə dedilər ki, həmən günü, həmən günü. Biz saat 2-dən buradaydı, düz saat 8 idi evə çatdı, üstündən 1 saat keçdi, dedilər ki, uşaq rəhmətə gedib. Ondan qabaq... Neçə gündə buradaydı? 4 gün, 4 gün, 4. Əməliyyatı keçə edəmişdir? Əməliyyatı 12 min pul istəyirdilər, 12 min manat. Ələ bu... 12 min, yoxsa soğurtanın ödəyəcək o qədərdə qalanmışdır? Soğurtanın. Soğurtancı 12 min. 12 min manat. Siz ödəyəcək? Bəli, o hələ əlavə uşaq burada qalmaq üçün də 12 min nə bilim nə qədər istəyəcəkdilər ki, yatış pulu uşaq burada qalmayına görə 12 min
Ya 13 mi belə? Xanım, dünəndən uşaq rəhmətə gidib. Bugün də saat 3 radələrdir. Hələ də xəbərdən yox. Verirlər, nə sənədin verirlər? Heç nə vermirlər. Əlavə də deyirlər ki, bizə 780 manat borclu çıxardılar. Hələ bizi də borclu çıxardılar, bəli. Belə ki, 700 manat da pul çıxır borclusuz bizə.